Müşriklərin Qur'an-ı Kərimə qulaq asması. Müşriklərin başda gələnləri müxtəlif hiylə və zülmlə insanların iman etməsinə mane olardılar. Muhammed əleyhissalamın oxuduğu ayələrə Məkkə xalqını qulaq asmağa qoymurdular. Özləri isə gecələri gizlincə Muhammed əleyhissalamın yaşadığı evin yanına gələrək bir küncdə dayanıb qulaq asardılar. Səhər açılıb hava işıqlanmağa başlayanda bir-birlərindən xəbərsiz gecə Qur'an-ı Kərimə qulaq asmağa gəldiklərini görən müşriklərin başçıları bir-birlərinə tənə edər, bir daha belə etməyək deyərdilər. Ancaq ertəsi gecə yenə bir-birlərindən xəbərsiz gəlib bir tində dayanaraq təkrar qulaq asardılar. Səhər olunca da bir-birini görüb çaşbaş qalardılar. Bir daha belə etməmək üçün and içərək ayrılar, fəqət bundan əl çəkməzdilər. Ancaq nəfslərinə boyun əyib, lovğalanaraq, digər müşriklərin onlara tənə etmələrindən çəkinərək və daha bir çox boş düşüncələrlə iman etmədilər. Başqalarına da mane oldular. Bu da azmış kimi küçələrdə Muhammed sehirbazdır deyə qışqırdılar. Bir axşam tərəfi müşriklər Kəbənin ətrafında toplanıb, Muhammedi çağırıb bu məsələni müzakirə edək. Elə ki, axırda bizi qınamasınlar və haqlı hesab etsinlər deyərək Rasulullah sallallahu aleyhi və alihi və səlləmə xəbər göndərdilər. Bu dəvətdən sonra Peyğəmbərimiz sallallahu aleyhi və alihi və səlləm Kəbəyə gəlib müşriklərin qarşısında oturdu. Müşriklər, ey Muhammed, sənə xəbər göndərməyimizin səbəbi səninlə anlaşmaq üçündür. And içirik ki, Ərəbistanda sənin kimi qövmünün başını dərdə salan heç kim görülməmişdir. Sən dinimizə tənə etdin, tanrılarımıza söz attın, ağıllarımızı bəyənmədin. Birliyimizi pozub bizim aramızı vurdun. Başımıza gətirmədiyin pis iş qalmadı. Əgər sən bu hərəkətlərinlə və sözlərinlə varlanmaq istəyirsənsə, istədiyindən daha çox mal toplayaq. Şan və şərəf qazanmaq istəyirsənsə, sənə başımızın üstündə yer verək. Hökümdar olmaq istəyirsənsə, hökümdar olduğunu elan edib başına yığılaq. İşdir, təsiri altına düşdüyün bir şey varsa, səni ondan xilas edək. Cinlərdən meydana gələn bir xəstəlik isə bütün mal dövlətimizi xərcləyərək çarəsini tapaq, dedilər. Aləmlərin seyyidi onları səbirlə dinlədikdən sonra bu möhtəşəm cavabı verdi. Ey Qureyş cəmaatı, bu dediyiniz şeylərin heç birisi məndə yoxdur. Mən sizə gətirdiyim şeylərlə nə mallarınızı istəmək, nə içinizdə böyük şərəf və şan qazanmaq, nə də sizə hökümdar olmaq üçün gəlmişəm. Ancaq Allahu Teala məni sizə peyğəmbər olaraq göndərdi və mənə bir də kitab endirdi. Sizin qəbul edənləriniz üçün cənnətlə bir müjdələyici və qəbul etməyənləriniz üçün də cəhənnəmlə bir qorxulucu olmağımı mənə əmr etdi. Mən də Rəbbimin bu əmrini sizə təbliğ etdim, sizə nəsihət verdim. Əgər gətirdiyim şeyi qəbul etsəniz, o sizə dünyada və axirətdə nəsib və faydalı olacaqdır. İşlə qəbul etməyib, rədd etsəniz, Allahu Teala mənimlə sizin aranızda hökmünü verincəyə qədər mənim üzərimə düşən Cənab-ı Haqqın əmrini yerinə yetirmək üçün hər çətinliyə sinə gərib dözməkdir. Əbu Cəhil, Ümeyyə ibn Xələf və digər müşriklər dedilər ki, ya Muhammed, dolanışıq cəhətdən bizdən daha çətin şəraitdə yaşayan bir nəfərin olmadığını bilirsən. Madəm ki, Peyğəmbərsən, Rəbbindən dilə ki, bizi əzən, dolanışığımızı çətinləşdirən bu dağları ortadan götürüb uzaqlaşdırsın. Yurdumuzu genişlədib, üstündə
Şam və İraq çayları kimi çaylar axtsın. Bir də ki, başda Qusay İbn Kilab olmaqla ata-babalarımızdan bəzi ölmüşləri diriltsin. Qusay İbn Kilab ki, doğru sözlü və müdrik bir adam idi. Söylədiklərinin haqq və ya batil olduğunu ondan soruşaq. Əgər o səni təsdiqləsə və bizim istədiklərimizi etsən, sənin dediklərini qəbul edərik. Həm də beləcə Rəbbinin qatında sənin mövqeyini də öyrənmiş olarıq. Əgər bizim üçün bunları etməsən, özün üçün Rəbbindən bir şeylər istə. Söylədiklərini təsdiq edəcək, səni bizdən qoruyacaq bir mələk göndərilməsini istə. Bundan əlavə, Rəbbin sənə bağçalar, köşklər, xəzinələr versin və dolanışıq çətinliyindən xilas ol. Çünki sən də bizim kimi bazarlarda gəzir, dolanışığın üçün çalışırsan. Fəxr-i aləm Peyğəmbərimiz sallallahu aleyhi və alihi və səlləm onlara mən sizə bunlarla göndərilmədim. Allahu Teala məni nə ilə göndərdisə, mən ancaq Cənab-ı Haqq tərəfindən sizə onu gətirdim. Sizi ona dəvət etdim. Mən mal, mülk verməsi üçün Rəbbimə yalvaran bir insan deyiləm. Allahu Teala məni gətirdiklərimi qəbul edənləriniz üçün cənnətlə bir müjdələyici və qəbul etməyib rədd edənləriniz üçün də cəhənnəmlə bir qorxuducu olaraq göndərdi. Əgər sizə göndərdiyim şeyləri qəbul etsəniz, o, dünyada və axirətdə sizin nəsib və faydanız olar. Onu qəbul etməyib rədd etsəniz, Allahu Teala mənimlə sizin aranızda hökmünü verincəyə qədər mənim üzərimə düşən Rəbbimin əmirlərini yerinə yetirmək üçün hər çətinliyə sinə gərib dözməkdir, buyurdu. Müşriklər bu dəfədə, madam ki, Rəbbin istəsə hər şeyi mütləq edər, istə görək, bu göyü parçalayıb üstümüzə töksün. Sən onu etmədikcə biz sənə inanmarıq, dedilər. Peyğəmbərimiz sallallahu aleyhi və alihi və səlləm, bu iş Allahu Teala'ya aiddir. O sizə bunu göstərmək istəsə, əlbəttə ki, göstərər, buyurdu. Bundan sonra müşriklər daha da həddi aşaraq, ey Muhammed, sənin Rəbbin bizim səninlə oturacağımızı, səndən soruşacaqlarımızı, səndən istəyəcəklərimizi bilmir ki, sənə daha əvvəldən xəbər verib öyrətsin. Sənin bizə dəvət etdiklərini qəbul etməyəcəyimiz təqdirdə bizə nə edəcəyini, nə üçün xəbər vermədi? Sözlərinin doğruluğuna mələkləri şahid olaraq bizə gətirilmədikcə sənə inanmarıq. Artıq sənə görə heç bir məsuliyyət daşımırıq. And içirik ki, artıq sənin yaxandan möhkəm tutacağıq. Ya biz səni yox edərik, ya da sən bizi, dedilər. Onların yaxınlaşacağı vaxtda belə tamamilə uzaqlaşacaqlarını görən Peyğəmbərimiz sallallahu aleyhi və səlləm yanlarından ayrıldı. Məkkəli müşriklərin kainatın sultanı rədd etməsindən sonra Allahu Teala Cəbrail əleyhissalam ilə vəhiy göndərərək onlara ayələrlə cavab verdi. Onların çəkəcəkləri ağır əzablardan xəbər verdi. Ən'am surəsinin 4-cü ayəsindən 11-ci ayəsinə qədər məalən belə buyuruldu. Onlara Rəblərinin ayələrindən gələn heç bir ayə, Qur'an-ı Kərimin ayələrindən bir ayə, dəlillərdən bir dəlil və ya möcüzələrdən bir möcüzə yoxdur ki, ondan üz döndərmiş olmasınlar. Bax, onlar haqq Qur'an-ı Kərim gəldiyi vaxt yalan saydılar, inanmadılar. Ancaq yaxında onlara nə ilə istehza, tənə etməkdə olduqlarının xəbəri, cəzası gələcəkdir. Məgər Məkkə xalqı özlərindən əvvəl neçə nəsilləri həlak etdiyimizi görmədilərmi? Açıq-aşkar bilmədilərmi? Onlara sizə verdiyimiz bütün imkanları vermişdik. Göydən üzərlərinə bol-bol yağış yağdırdıq. Bostanlarının,
bağçalarının ve evlərinin altından axan çaylar axıtdıq. Sonra onları bu nimətlərə şükür etməmələri və günahları səbəbilə həlak etdik. Onların yerinə fərqli nəsillər yaratdıq. Əgər sənə kağız halda yazılı bir kitab indirsəydik, özləri də əlləri ilə onu tutmuş olsaydı, yenə o kafirlər inadlarından bu açıq-aşkar bir sehirdən başqa bir şey değildir deyəcəkdilər. Bundan başqa nə olaydı ona, Muhammed əleyhissalama bizim də görəcəyimiz bir mələk göndərilsəydi, bizə onun peyğəmbər olduğunu söyləsəydi, dedilər. Əgər biz bir mələk göndərmiş olsaydıq və onlarla iman etməsəydilər, əlbəttə iş işdən keçmiş olardı. Hamısının həlak olmasına hökm verilmiş olardı. Sonra onlara bir göz qırpımı qədər möhlət verilməz, baxılmazdı. Əgər onu, peyğəmbəri bir mələk kimi yaratsaydıq, əlbəttə onu yenə bir kişi surətində göstərər və onları yenə düşmüş olduqları şübhəyə düşürərdik. And olsun ki, səndən əvvəlki peyğəmbərlərə də istehza və tənə edildi və istehza etdikləri şeyin cəzası olan bəla və əzab onları tamamilə bürüdü. De ki, yer üzündə gəzin, sonra da baxın ki, peyğəmbərləri yalancı sayanların aqibəti necə olmuşdur. Fürqan surəsinin 7 və 10-cu ayələrində də mealən. Kafirlər, bu necə peyğəmbərdir? Bizim kimi yeyib içir, küçələrdə gəzir. Peyğəmbər olsaydı ona bir mələk göndərlərdi. Köməkçi olar, bizə onlar da xəbər verər, cəhənnəm ilə qorxudardılar. Yaxud Rəbbi pul xəzinələri göndərər, yaxud meyvə bağçaları, tarlaları olar, istədiyini yeyərdi, dedilər. O zalimlar bir-birinə dedilər ki, əgər siz buna tabi olsanız, tilsimlənmiş bir adama tabi olmuş olarsınız. Ey Həbibim, nəzər sal ki, sənin haqqında nə pis misallar deyib, haqq yoldan ayrıldılar, zəlalətə düşdülər, artıq zəlalətdən qurtarıb, hidayətə yol tapa bilməzlər. Allahu Taala'nın şanı nə ucadır ki, o istəsə sənə dünyada bunlardan daha xeyirli olmaq üçün altından çaylar axan bostanlar, bağçalar verər, sənin üçün saraylar yaradar, buyuruldu. 21-ci ayədə də mealən. Bizə qovuşmağı ümid etməyənlər dedilər ki, nə olaydı bizə mələklər göndəriləydi, Mühəmmədin doğru söylədiyini xəbər verəydi və ya Rəbbimizi görəydik. And olsun ki, onlar nəfslərində bir böyüklük görmüşlər və böyük bir qudurğanlıqla həddi aşmışdılar, buyuruldu. Səbə surəsinin 9-cu ayəsində mealən. Əgər biz istəsək, onları açıq ayələrimizi görüb, yalanlamaları səbəbilə Qarun kimi yerə batırardıq və ya göydən üstlərinə od parçaları tökərdik, buyuruldu. İsra surəsinin 97-ci ayəsində də mealən, biz onları qiyamət günü körlar, lallar, karlar olaraq üz-üstə həşr edəcəyik. Onların gələcəyi yer cəhənnəmdir ki, odu azaldıqca biz onun odunu artırarıq, buyuruldu. Müşriklər özləri haqqında gələn ayələr qarşısında düşmənliklərini əməlli başlı çoxaltdılar. Ələl-xüsus Übey ibn Xələf ilə qardaşı Ümeyyə Rasulullahı sallallahu aleyhi və alihi və səlləmi çox üzürdülər. Bəxtsiz Übey əlində çürümüş bir sümük Peyğəmbərimizin sallallahu aleyhi və alihi və səlləmin uca məqamına gəldi. Sonra, ey Muhammed, bu sümüyü çürüdükdən sonra sənin Allahı necə diriltəcək? Demək, sən çürüdükdən sonra onu Rəbbinin dirildəcəyini zənn edirsən, dedi və sümüyü ovuşdurub toza çevirdi. Sonra tozunu sevgili Peyğəmbərimizə
sallallahu aleyhi ve alihi ve selleme doğru üfürdü. Devam ederek, ey Muhammed, bunu belə çürüdükdən sonra kim dirildə biləcək ki, dedi. Peyğəmbərimiz sallallahu aleyhi ve alihi ve sellem buyurdu ki, bəli, Allahu Teala səni də öldürəcək, onu da, sonra səni də dirildəcək və cəhənnəmə atacaqdır. Bu hadisədən sonra Cenab-ı Hak bu ayələri endirdi mealen. O inkarçı insan məgər onu bir nütfədən yaratdığımızı görmədi, açıq şəkildə dərk etmədi, belə olduğu halda açıq şəkildə mücadilə edən birinə çevrildi. Yaradılışını unudaraq bizə çürüyüb dağılmışkən bu sümüyü kim diriltəcək deyə misal gətirdi. Ey Resulum, de ki, onları yox ikən ilk dəfə yaradan Allahu Teala dirildər, o hər yaradılanı haqqı ilə biləndir. O Allahu Teala ki, sizə yamyaşıl bir ağacdan atəş çıxardandır. İndi də siz ondan od qalayırsınız. Bəyəm göyləri və yeri yaradanın onlar kimisini yaratmağa gücü çatmaz? Əlbəttə buna gücü yetər. O hər şeyi yaradandır və hər şeyi biləndir buyuruldu.